SOCAR tərəfindən Naxçıvanda Heydər Əliyev və Azərbaycanın yeni neft strategiyası mövzusunda konferans keçirilib. SOCAR rəsmləri Heydər Əliyev muzeyində Ulu Öndərin həyat və fəaliyyətinə dair fotoşəkil və eksponatlarla tanış olublar. Daha sonra SOCAR nümayəndə heyəti Naxçıvanda prezidentin səlahiyyətli nümayəndəsi Fuad Nəcəfli ilə görüşüb. Görüşdə Heydər Əliyev ilə çərçivəsində SOCAR tərəfindən təşkil olunan tədbirlər, təhsil sahəsində görülən işlər barədə məlumat verilib. Sahə üzrə yeni təşəbbüslər müzakirə edilib. SOCAR ilə Naxçıvan Dövlət Universitetinin rəhbər heyəti arasında keçirilən görüşdə Ulu Öndərin Azərbaycanda ilim və təhsilin inkişafı sahəsində apardığı məqsəd yönlü siyasətdən bəhs olunub. Görüşün sonunda SOCAR-ın Bakı Ali Neft Məktəbi ilə Naxçıvan Dövlət Universiteti arasında anlaşma memorandumu imzalanıb. Daha sonra nümayəndə heyəti Naxçıvan Dövlət Milli Dram Teatrında Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyi münasibəti ilə təşkil olunan sərgi, konferans və konsert proqramında iştirak edib.